Qara məzində də. Onu da bildirmək istəyirəm ki, mənim o disiniyə bundan qabaq dediyim 15 ildir mənə bunları təzliq edəmələr. Yəni aydın məsələdir ki, bu birinci hadisə deyil. Mən maşınımın nömrələrinin aşmağım eyni zamanda Qaradaş 4-5 il ə, Tahir Quliyev idi rəis Ucar rayonunda ə 4-5 il bundan qabaq yazılı məktuplara əsasən heç bir məktuba baxılmaması üçün mən öz etirazımı bildirərək maşın nömrələrinə açmışdım. O vaxtda məni Tahir Quliyev daha doğrusu 3 polis maşını, yol polisi maşını ilə şöbəyə aparmışlar. Şöbəyə aparanda mən kədədusu orada ə, mən dedim maşının nömrələri niyə görə aşmışam. Ə, məni ə, polis rəis dəş, müdirinin ofisinə Quliyev dediyim sözlər ondan ibarət oldu ki, sən məni naqax deyə polis şöbəsinə gətirəcəksən. Daxili Şəhər Nazirliyinin Təhlükəsizlik İdarəsindən yazılan məktuplara cavab vermək lazımdır. Lakin o etiraz əlaməti olaraq mənə bilirdi ki, məsələn bu məsələni e, lazım görürük keçidən eyni zamanda maşınımı da daha doğrusu buraxdı. E, buraxdı, yəni nömrəsiz idil e, deməkdir məntə. Mənə 40 man çini hesablanırdı. O cərməni mən e, daha doğrusu dedim ki, verin məhkəməyə. O məhkəmə aydınlaşdırsın. Yəni məhkəməyə də vermədilər. Həmin 40 man da e, Tahir Quliyev eyni zamanda xahiqulyev tərəfindən bilmirəm ondan sonra yol polisi yol polisi rəis tərəfindən bilmirəm ödəndi mən dəfələrlə məktub yazdım ki mən niyə görə girmə cəlmə ödəyirsiniz lakin heç kəsdən onda Elmira Süleymanova daha doğrusu ambusmat aparatının rəisi Orda yazını mən göndərdim ki, sənin dediklərin heç bir təsirin tapmır. Tapmır. Ancaq mən pul şövəsinə aparılmamın eyni zamanda 3 3 üç nəfərin şahidliyi, yəni şahid şahidliyi ilə mən onlardan izahat almışam ki, bunu görəblər. Prokuraturiyə də verdim. Yəni təsdiqlənmədi. Yəni o nöqtəyə nəzərdən deyirəm ki, bunu e, bunlar elə bir hərəkət edirlər ki, yəni ki, belə şeyləri yazısan, onlara baxmırlar. Ancaq bunlara mən fikirləşdim ki, ancaq bunlara bir fakt lazımdı ki, bunlar bunu Allahdan arzulaydım ki, belə bir fakt olsun ki bunlara məmnuniyyət sübut eləyim ki indi yaxşı siz mənə təziqlər göndərirdiniz atamın qəbrinə söydürdünüz dəfələrlə demişəm ondan sonra sürcülü sənədi ləğv elətdim evimizi yandırma ə, cəhdinə kimi cəhd etdiniz yəni demək istəyirəm ki bu cəhdləri qona kənara heç biri buna təsirin tapmıb indi için ə maşın mənim bahar hazırda polis söhbəsimdə. Yaxşı, bu nə təhr olur ki, bu məhkəməyə də yemirsiniz. 720 manat məcəmmə yaz, dəyər yazmısınız. Mən bilmirəm orada 720 manatdır, 420 manat nədir? Yəni bu cərimə yazılıb. Dəylənə görəyiz. Sonra maraqlandım. Yaxşı, indi niyə məhkəməyə keçitmisiniz? Çəçirdim bu məsələni məhkəməyə. Bu məhkəmə araşdırsın. Mən məslimə dəyən ziyanı da ödənilsin. 2 yarım da biridir. O bir deməli o 1 ilə yaxında biridir. Yaxşı, bunu gülməli bir gülməlidir. Daxili İşlər Nazirliyi də bunu eşidir. Dəfələrlə məktub yazılır. Dövlət Təhsil Yardım Təhlükəsizlik İdarəsi bu yerdim icazətlərə əsər nətər deyəllər. Verdiyim müsahibələr əsasən birinci növbədə onlara daxil olur. Bunu bu qədər uzatmaq olmaz. Versinlər məhkəməyə. Məhkəmə mənim cəzam varsa, qoy mən cəza çəksin. Niyə görə 2 il yarımdır bu hadisəni ötbas çevirirlər? Bunun dəyə görə, onun mənim xahişim ondan ibarətdir ki, bu verilsin məhkəməyə. Məhkəmə bu işə necə baxar, necə təsdiq edəcək, bir çəril məhkəmə yolu ilə olunsun.